وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. Həqiqətən şəriə öyrənmək, Quranı, sünnəni öyrənmək insanın köksünü genişləndirir. Cahillik isə insanın qəlbində sıxıntı yaradır və insanın sinəsi daralır cahillik səbəbilə. Elə bil ki, insanın qəlbi həbsdədir. Və nə qədər sənin ilmin artarsa və bir o qədər də sənin köksün genişlənir. İbn Qayyim rahimehullah buyurur: فَإِنَّهُ يَشْرَحُ الصَّدْرَ وَيُوَسِّعُهُ حَتَّى يَكُونَ أَوْسَعَ مِنَ الدُّنْيَا. Yəni şəriənin insanın köksünü elə genişləndirir ki, hətta dünyadan da geniş olur. Və cahillik isə insanın qəlbinə sıxıntı gətirir. İnsanın qəlbini həbsdə edir. Və nə qədər insanın elmi genişlənir və bir o qədər köksü genişlənir. Və leysə hədə li kulli ilm. Yəni, burada elm deyildiyi zaman hər bir elmə aid deyildir. Yəni, bu Peyğəmbər sallallahu aleyhi və səlləmdən miras qalan elmə aiddir. Bu da faydalı elmdir. Əhli üçün faydalı olan elm Peyğəmbər sallallahu aleyhi və səlləmdən qalan elmdir. Onun mirasıdır. Və onun əhli insanlar içərisində köksü ən geniş olan kimsələrdir. Qəlbləri ən geniş, əxlaqı ən gözəl və yaşayışları da yəni xoş yaşayış içərisində olanlardır.